Aziz dinleyiciler, bugün size Cəfər Cabbarlı'nın Məhkum Şərqə şiirini okumak istəyirik. Ölməz Cəfər öz şiirində yazır. Ey Şərq, sənin üstündə cahan çarpışıyorkən, aləm səni bölməklə səadət bölüşüyorkən, övladın əsarətdə yazıq can çəkişiyorkən, hala da sükut etmədəsən ey evi bərbad, kimdən əcəba ummadasan dərdinə imdad. Rahib kimi qovğayı həyata həvəsin yox, tərpənmədəsən kölgə tək, amma nəfəsin yox. Məhbəsdəsən ancaq ki dəmirdən qəfəsin yox, zəncirini qırmaz nə tərəhüm, nə də fəryad, əsr indi dəmir dövrü, barıt dövrüdür heyhat. Dünyanı əsir eylərkən bir ovuc altın, hər millət öz azadəliyin qurşuna mədiyun, əsrin sözü top, haq sözü top, tanrısı qurşun, acizliyə qalsan edən olmaz səni azad, hər gün sənə sahib olacaq bir yeni cəllad. Döndər günəşin ateşə saç qərbə, şimalə, topla nə gücün varsa giriş qəti cədalə, ya haqqını al, ya əbədi öl, la məhalə, qoy gülləri ya qan sulasın, yaxud ədalət, qoy ya bəşəriyyət yaşasın, yaxud əsarət.